ordusunda kinologiya mərkəzi 1992-ci ildən fəaliyyətdə başlayıb. Hazırda mərkəzdə xüsusi itlər yetişdirilir və sonra onlar seçilərək təyinatı üzrə bölmələrə verilir. Mərkəzdə min axtaran, qaraoğul xidməti, damazlıq itləri hazırlanır və itlərə təlimlər keçirilir. Damazlıq manqasında yeni doğulmuş küçüklər yetişdirilir və onlar yetkinlik dövrünə çatanda mərkəzin kinoloq mütəxəssisləri tərəfindən seçilir və təyinatı üzrə istifadə edilir. Hal-hazırda bizdə 6 növdə, yəni cinsdə itlər var. Alman çoban qurdları, Amerikan stafaşirləri var, pitbullar var, dobermanlar var, labrador cinsləri var, sibirski xaskiləri var. Yəni bu itlər əksəriyyəti bizim özümüzdə yetişdirilir. Sonra orada seçilərək bölmələrə paylanır. Təlim üçün əsasən 4 aylıqdan seçilir itlər, 2 aylıqdan da seçmək olar. Xasiyyətcə, yəni mülayim itlər bizdə, xasiyyətcə mülayim itlər min axtaran xidməti qurumlarına verilir. Xasiyyətcə aqressiv, yəni olan küçüklər, yəni verilir qaraoğul xidməti itlərinə. Qaraoğul itləri yəni 5-6 yaşa kimi olar, min axtaran, qombaxtaran itlər 3-4 yaşa kimi arasında olmalıdır. Sonra onlar yəni çıxdaş olunur, yəni yararlıdırsa, əgər yarayırsa, damazlıq manqasına verilir və yaxud da yəni, ön xəttdə postlara göndərilir. Gələcəkdə bu nəzərdə tutmuşuq, yəni, bunun üstündə çalışırıq hal-hazırda. Başqa dillərdə yəni, itlərə təlim keçmək, öyrətmək, komandaların verilməsi. Yəni, bunun üstündə yəni, işlər gedir. Qüvvələrin tarixində hər hansı mühüm bir tapşırıqları yerinə getirir və tarixə düşməməlidir. Bizdə yəni, əvvəllər olub. Yəni, burada olub, yəni 3 dəfə Azərbaycanda, yəni 3-cü yerə çıxıb, yəni olub o işlər əvvəllər. Hal-hazırda da biz yəni, o istiqamətə çalışırıq. Soyuqla, qıymə ilə necə lazımdır yeməklər verilir.